Rusya tərəf Leningrad hərbi dairəsi, yəni Sovetlər Birliyində olan, sonradan formasını dəyişmiş Leningrad hərbi birliyin, yəni hərbi dairəsini bərpa edir. Böyük bir ordular yaradır, həm də hücum orduları yaradır. Bundan da əlavə bildiyiniz kimi Belarus vaxtaşır olaraq deməli Qərbi Avropa ölkələrinin sərhədlərinə üçüncü ölkələrdən daşıdığı, yəni Avropa Birliyinə viza verilməyən ölkələrdən, məsələn Suriyadır, əsas olaraq Suriya vətəndaşlarını daşıyıb gətirirlər və onlar Polşanın sərhədlərinə, Litva sərhəd, dövlət sərhədlərinə hücum həyata keçirirlər və bir də dediyim ki, əsas məsələlərdən biri də yeni yaradılan və bu günlərdə təşkil edilən Leningrad hərbi dairəsidir ki, deməli, o da deməli qarşısında duran məqsəd, hər halda Sovetlərin dönəmində qarşısında duran məqsəd Avropa ölkələrinin hücum yaxud belə deyək ki, onların hücumunun qarşısını almaq yaxud da hücum etmək məqsəd daşıyırdı. Təbii ki, Rusiya siyasi hakimiyyətinin geriyə dönmək imkanı yoxdur. Yəni elə bir bataqlığa girib ki, yəni getdikcə eskalasiya, yəni belə deyək ki, vəziyyəti gərginləşdirmək istəyində olacaq. Bu da aşkardır. Və təbii ki, Rusiya tərəfin, bu çoxdanın məsələsidir, hələ 19-cu, 20-ci ildə eşidilən bir məsələdir ki, Rusiya tərəf kiçik kilotonlu taktiki nüvə başlıqlarından belə deyək, Qərbi Avropa ölkələrinin birinə, yəni əskidən Sovetlər Birliyində olmuş ölkələrdən, bu ola bilər Litva, ola bilər Latviya, ola bilər Estoniya, hətta Polşanın müəyyən əraziləri ola bilər. Belə bir istəyi var Rusiyanın, bu da ondan ibarətdir ki, yəni Rusiya bu məsələlərdə geriyə dönməyəcəyin və hansısa formada Qərbi və Ukraynanı danışıqlar masasına əyləşdirmək istəyindən irəli gəlir. Bildirirəm ki, üçüncü dəfə üzr istəyirəm, Leningrad hərbi dairəsinin yaradılması, yeni ordu korpuslarının yaradılması, zərbə qruplarının ayrı-ayrı hücum strukturlarının yaradılması təbii ki, nisbətən gənc demokratik Avropa ölkələrində, o cümlədən Litvada böyük narazılıq yaradıb.